Ermənistanda etiraz aksiyaları davam edir. İrəvanın mərkəzində, hökumət evinin qarşısında və ətraf küçələrdə toplaşan etirazçılar başnazir Nikol Paşinyan istefa verənə qədər orada qalacaqlarını deyirlər. İrəvanda keçirilən etiraz aksiyaları zamanı axşam saatlarında polisin tələbinə tabi olmayaraq hökumət binasına girməyə cəhd edən aksiyacılarla təhlükəsizlik qüvvələri arasında qarşıdurma olub. Nəticədə ixtişaşlar baş verib. Ermənistan Daxili İşlər Nazirliyi mətbuat xidmətinin yaydığı məlumata görə polis hökumət binasının qarşısında başnazir Nikol Paşinyanın istefası tələbi ilə keçirilən etiraz aksiyasında 30 nəfəri saxlayıb. Saxlanılan şəxslərdən 28 nəfərə qarşı cinayət işi açılıb. 2 nəfər isə inzibati məsuliyyətə cəlb edilib. Hökumət evinin ətrafında toplaşan etirazçılar təzyiqlərə baxmayaraq başnazir Nikol Paşinyan istefa verənə qədər orada qalacaqlarını deyiblər. Başnazir Nikol Paşinyan isə istefa verməyəcəyini bildirib. Bu barədə yerli Raparak nəşri yazıb. Qeyd edilib ki, İrəvanın Respublika meydanında toplaşan nümayişçilərin hökumət əleyhinə etiraz aksiyası fonunda Paşinyan ailə üzvlərini paytaxtdan çıxarıb və bunun ardınca bir qrup tərəfdarı ilə görüşüb. Paşinyan komandasına açıq şəkildə bildirib ki, nəyin bahasına olursa olsun hakimiyyətdə qalacaq və istefa verməyəcək.